Qənimət bəy, mən də müşahidə eləmişəm bu tendensiyanı. Həqiqətən də adamı çox incidir. Bugün müstəqilliyi əldə etməyimizdən hardasa bir 31 il keçəndən sonra artıq Azərbaycandan bir təbəqə formalaşıb, özünə ictimai, siyasi, jurnalist, politoloq deyən hökumət yandaşlarından ibarət bir təbəqə formalaşıb ki, onlar utanmadan həmin o imperiyaya qarşı ki, biz mübarizə aparırdıq, o imperiyaya xidmət edirlər. İndi Rusiyanı bizə mələk kimi, xilaskar kimi təqdim edirlər. Mən də bunu oxuyanda, eşidəndə hiddətlənirəm. Amma xırda bir təsəlli də var məndə, biraz ironiyayla da olsa bunu ifadə edeyim. Həmin o yandaşlar ki var, onların çoxusuna mən baxıram ki, onlar Rusiyanın adamları deyil və doğrudan da onların böyük bir Rusiya sevgisi yoxdur. Onların çoxsunun, ben baxıram, tərcümə hallarına Rusiya ilə kəsişən bir məqamları da yoxdur. Heç çoxsun ümumiyyətlə təmiz Azərbaycan dillidir, Rusiya ilə, Rusiya mədəniyyəti ilə, həyat tərzi ilə də bağlıları yoxdur. O keçmiş nəsillərdən fərqli olaraq. Onlar hökumətdən o paket alan adamlardır. Hökumət nə çalsa oynamağa hazırdırlar. Bax, məsələ budur. Onların dərdi odur ki, onları bu günləri saxlayan maddi baxımdan təminatını həyata keçirdən bu korrupsioner hakimiyyət daha uzun müddətdə hakimiyyətdə qalsın. Görün, belə bir təbəqə yetişib ki, bu adamlar artıq özgüvənlərini itiriblər ki, azadlıq şəraitində, azad rəqabət şəraitində mən dolana bilmərəm. Nə qədər acınacaqlı bir durumdur. Əslində o adamlar başa düşməlidirlər ki, azadlıqdan onlar da faydalana bilərlər. O adamların çoxsu savadlı adamlardır. Əgər haqqı bu şəkildə düzüb qoşub cəmiyyətə təqdim edirlərsə, haqqı daha rahat deyə bilərlər. Amma onlar hökumətin əsiri olduqlarına görə bu kampaniyanı aparırlar. İlham Əliyev Putin dostluğunu təbliğ edirlər, Rusiyanı bizə xilaskar kimi təqdim edirlər, qərbi düşmən kimi təqdim edirlər. Amma bu məsələnin iki tərəfi var da, bir mənəvi tərəfi var, o ürək bulandırır həqiqətən də. Bizi iki əsr ərzində əsarətdə saxlamış bir imperiya, özü o imperiya siyasətindən imtina etmədiyi halda, bu gündə o imperiya siyasətini davam elətdirdiyi halda bizi onlara yenidən calamaq istəyən adamlar əlbəttə ki, çox belə deyək də, pis işlə məşğuldurlar. Adamı o fəaliyyət insanlarda həqiqətən də ciddi bir qıcıq yaradır, etiraz yaradır. Amma o biri tərəfdən də onların bu fəaliyyəti yönəlib Azərbaycanın geopolitik seçiminə əngəl olmağa. Deməli, Azərbaycan hakimiyyəti qərbə inteqrasiyadan möhkəm qorxur. Niyə görə qorxur? Qərbə inteqrasiya olanda Azərbaycan müstəqilliyini filanını itirməyəcək. İndi o barədə o yalanlar barədə də qısaca münasibət bildirəcəm. Qərbə inteqrasiya olanda Azərbaycan hakimiyyəti öz vətəndaşlarını, bunu siz belə qəbul edin ki, onların gözündə təbələrini sərbəst şəkildə, ürəkləri istədiyi kimi həbs eləmək, işgəncə vermək, azadlığını itirəcək hökumət. Bax, məsələ budur. Ona görə o inteqrasiyadan qaçırlar və bu saat bir böyük bir müdafiə xətti qururlar Rusiya ilə bir yerdə ki, digər qüvvələr, yəni qərb dövlətləri, Avropa Birliyi, ABŞ, Cənubi Qafqaza girməməlidir. Girsə nə olacaq? Nə edəcəklər? 30 ildir buradadırlar, biz onlara neft satırıq, onların hesabına, həmin o neft müqavilələrinin hesabına Azərbaycan 100 milyardlarla pul qazanır. Başqa nə istəyəcəklər ki bizdən? Ha, demokratiya istəyənlər birdən. Bax, məsələ budur. O demokratiyaya qarşı Rusiya avtoritarizmi ilə birlikdə cəbhə xətti qurub Azərbaycan hakimiyyəti və bütün bu yalan falan həmin o yandaşların kampaniyası həmin o avtoritarizmi, ailə hakimiyyətini qoruyub saxlamağın öz aləmlərində ideolojisini yaradırlar bu şəkildə. Güya burada Azərbaycanla Rusiyanın hansısa bir strateji ittifaqı beynəlxalq imperializmin qarşısını alacaqmış. İmperializm kimdir? Bugün gedib Ukraynanı qanına gəltan eləyən, yüz minlərlə Ukraynalını öz vətənində məhv eləyən həmin o Rusiya imperiyasıdır. İndi həmin bir işğalçı imperiya burada komplimentlər deyən, onun təbliğatını aparan insanlar bizim xalqımızı aldada bilməzlər. Bəli, ola bilsin ki, qərbin belə deyək, nüfuzunu aşağı sala bilərlər. Çünki bu arada qərbin bir çox siyasətçiləri özləri səhv elədi. Bu erməni məsələsində bir çox qərb siyasətçilərinin yanlışları oldu. Biz də bu barədə dedik. Ona görə ola bilsin ki, Azərbaycanlıların hal-hazırda əvvəlki illərdə olduğu qədər qərb dövlətlərinə, qərb ictimai fikrinə rəğbəti yoxdur. Amma Azərbaycanlıların qəlbində bizi iki əsr əsarətdə saxlamış
Bakıdakı mart qırğınlarının törədilməsinə fitva vermiş, şərait yaratmış. Bizim tarixi torpaqlarımızda Ermənistan dövləti yaratmış. 28 apreldə bizim müstəqil cumhuriyyətimizi işğal etmiş. Sonra da bizi 70 il Sovet işğalında saxlamış. Xocalı soyqırımını bizə qarşı törədilməsində birbaşa iştirak etmiş. 20 yanvarı bizim xalqımıza rəva görmüş. 37-ci il repressiyalarında 10 minlərlə Azərbaycanlını məhv etmiş bir imperiyanın varislərinə bu millətin rəğbəti ola bilməz. Mümkün deyil. Mən hər yerdə bunun araşdırmalarını aparıram. Azərbaycan xalqı, məsələn, Rusiya-Ukrayna savaşında mütləq mənada 90 neçə faiz Ukraynanın qalib gəlməyini istəyir. Rusiyaya imperiya kimi baxır və Azərbaycanın Rusiyaya qoşulub qərbə qarşı bir cəbhədə olmağının fəlakət olduğunu əksəriyyət başa düşür. Burada başqa bir saxta tezis isə Azərbaycan cəmiyyətinə ötürülür. İki tezis daha doğrusu, mən bu proqramda bunların ikisi haqqında danışım, qalanları başqa bir vaxta qalar. Biri ondan ibarətdir ki, belə saxta tezis ötürülür ki, güya Azərbaycanın Avropaya inteqrasiyasını istəyən qüvvələr də bunlar öz arşınları ilə ölçülər. Avropanın buradakı qərbin 5-ci kolonudur. Güya bunlar da, yəni bizi nəzərdə tuturlar, bütün vətəndaş cəmiyyəti, demokratik düşərgə, kim Azərbaycanın bir Avropa tipli demokratiya olmağını arzuluyorsa, onu da bunlar öz aləmlərində qərbin adamları olaraq görmək istəyirlər. Tamamilə yalandır. Biz istiqlal mübarizəsi aparanda, sağ olun ki, bunu xatırlatdınız Qənimət bəy, biz o gənc tələbəlik illərimizi Azərbaycan istiqlalına həsr eləyəndə, bugün o saxta paposla milli maska taxmış adamlar tamam başqa işlərlə məşğul idilər. Məcbur eləməsinlər ki, o barədə də danışaq. Biz Azərbaycan istiqlalının əldə olunması üçün həyatımızı riskə atmış adamlarıq və bugün xalq cəbhəsi Azərbaycan istiqlalına qovuşdurmuş xalq hərəkatının varisidir. Bugün də minlərlə insan bizim sıralarımızda həmin o veteranlardır ki, azadlıq meydanında kükrəyən xalqımızın milli istiqlal mübarizəsinə öncülüyü eləyirlər. Onun təşkilatlanmış forması idi Azərbaycan xalq cəbhəsi, indi də xalq cəbhəsi partiyası. Ona görə də biz hər zaman Rusiya imperiyasından xilas olmaq üçün nə etmişik? Bəli, üzümüzü qərbə tutmuşuq. Topçubaşovun rəhbərliyi ilə Azərbaycan Xalq Cumhuriyyətinin nümayəndəyəti hara getmişdi? Versal sülh konferansı üçün Parisə getmişdi. Oradan biz tanınma istəyirdi ki, Rusiya imperiyasından xilas olaq. Rusiya imperiyasından xilas olmağın başqa nə yolu vardı ki? 91-ci ildə biz müstəqilliyimizi elan edəndən sonra həmin qərb dövlətləri bizi indiki ərazimizlə tanımasaydılar, Rusiya bizdən əl çəkərdimi? Bugün Ukraynanın müstəqilliyini kim qoruyur? Biz Avropaya inteqrasiya eləmək istəyəndə kiminsə xatirinə bunu eləmək istəmirik. Heç kimə də bu lazım deyil. Biz Azərbaycan xalqı üçün normal dövlət qurmaqdan ötürü, ölkədən normal məhkəmə hakimiyyəti, parlament hakimiyyəti, normal xalqı işləyən icra hakimiyyəti qurmaqdan ötürü, sivil polis qurmaqdan ötürü, ölkədə normal sosial təminat sistemi qurmaqdan ötürü, bütün hüquq və azadlıqları təmin etməkdən ötürü Azərbaycanda həm həyat səviyyəsini Avropa standartlarına yaxınlaşdırmaq istəyirik, həm hüquq və azadlıqları. Bunun nəyi pisdir? Nəyə görə bu ölkədən yaşaya bilməyən insanlar ən müxtəlif qeyri-qanun üsullarla can atırlar gedib Avropa ölkələrində yaşasınlar, Amerikada, Kanada, başqa demokratik ölkələrdə yaşasınlar? Nəyə görə bir dənə totalitar ölkəyə can atmırlar Azərbaycanlılar yaşamaqdan ötürü? Ona görə də burada bu tamamilə yalandır ki, güya Avropaya inteqrasiya bizim müstəqilliyimizə qarşı bir hərəkətdir. İkicə fakt demək istəyirəm. Bir, deməli, Avropa Birliyinin ən kiçik ölkələrindən biri Slovakiya. Bizim ərazisi də, əhalisi də yarımız qədərdir. 5 milyon əhalisi var, ərazisi də elə təqribən bizim yarımız qədərdir. Hökumətin dəyişdi bu yaxınlarda. Bilirsiniz ki, Avropa Birliyi kollektiv şəkildə Ukraynanı dəstəkləyir Rusiya qarşıdır. Amma o balaca ölkə dedi ki, mən çıxdım bu oyundan, mən razı görürəm. Heç kim ona heç bir təsir göstərmir və göstərmək də istəmir. Slovakiya xalqı bu hökuməti seçib budur. Bəs bundan əvvəl 10 ilə yaxındır ki, Orban, Macaristanın baş naziri, İlham Əliyevin və bütün avtoritar liderlərin dostu. Avropanın mərkəzində oturub, bütün avtoritar liderləri müdafiə edir. Avropada kim ona güldən ağır söz deyir? Danışırlar, tənqid edirlər, amma kimsə onun seçkisinə müdaxilə edirmi? Kimsə Budapeştdə tank mı sürür? 58-ci ildə Sovet ordusu elədiyi kimi. Avropada
doğrudan da halkların iradesine hürmet koyulur. Ve orada, o cümleden oraya integrasiya edilen ölkeler suverenliğini itirmirlər. Ve bunu sübut eləmək için başka bir fakta müraciət edeyim. Bizim kardeş Türkiye. Yaxşı, bu indi vətənpərvərlik, millilik libasına bürünmüş həmin o ailə hakimiyyətinin yandaşları, yazarları, mirzələri bunu dana bilməzlər də. Çünki hakimiyyət özü də indi Türkiyəni artıq qardaş sayır, əvvəlki zamanlardan fərqli olaraq. Həmin qardaş Türkiyə NATO üzvidir, müstəqilliyini itirib. Niyə görə bu boyda qoskoca Türk dövləti 10 dəfə bizdən böyük, güclü ehtiyac duyur NATO üzvü olmağa və NATO üzvü olmaq onun belə təhlükəsizliyini daha da gücləndirir? Amma biz bunun adını çəkəndə bu antimilli olur. Niyə? Görürsünüzmü bu adamların saxtakarlıqları nə tez çıxır ortalığa? Həmin bizdən 10 dəfə iqtisadiyyatı da güclü olan, əhalisi də bir 8 dəfə artıq olan Türkiyə 50 ildir Avropa Birliyinin qapısını döyür. Avropa Birliyinə üzv olmaq istəyir. 2005-ci ildən rəsmən namizəddir Avropa Birliyinə. Hətta bu yaxınlarda İsveçin NATO-ya üzv olması üçün ki, Türkiyədə hə deməli idi başqa NATO üzv olan ölkələr kimi, Türkiyənin prezidenti Erdoğan Avropa Birliyinin qarşısına şərt qoydu ki, mən o şərtlə İsveçin NATO üzvlüyünə razılaşacağım ki, siz Türkiyənin Avropa Birliyinə üzvlük prosesini yeniləyəsiniz. Görürsünüz? Nəinki can atır, hətta şərt qoyur. Təzyiq edir ki, açın qapıları üzümüzə, biz də Avropa Birliyində olmaq istəyirik. İndi mən soruşuram, bu hökumətin bu qara qruf dəstəsindən necə olur ki, Türkiyə Avropa Birliyinə can atanda bu birlik yaxşıdır. Türkiyə NATO-nun üzvü olanda bu birlik yaxşıdır. Amma biz də deyəndə ki, qardaşlarımızla bir yerdə, biz də elə Türkiyə ilə bir yerdə olaq həmin bu qərb qurumlarında bu olur antimilli. Görürsünüzmü bu adamların saxtakarlığı nə tez ortalığa çıxır? Ona görə də əziz həmvətənlər, bilmək lazımdır ki, bugün dünyada azad, müstəqil dövlətlər üçün ən böyük təminatı həmin bugün Azərbaycan hökumətinin qara siyasında olan səhərdən axşama qədər televiziyalarda təhqir etdirdiyi qərb dövlətləridir. Xüsusən bizim bu çətin coğrafiyada bir anlıq düşünün. Birdən Allah eləməsin, nə zamansa, zaman-zaman da buna meyillər olub. Bizim bu böyük qonşularımız tərəfindən Azərbaycana baskı edilsə, Azərbaycanın müstəqilliyinə ən böyük təminat həmin o dünya düzənindən gəlməlidir. Dünya düzənindən. Necə bugün ciddi şəkildə Ukraynada Rusiyanı durdururlar, həmin o dünya düzəni aqressiyanın qarşısındadır. Dövlət müstəqilliyindən yanadır. Ərazi bütövlüyündən yanadır. Sizi aldada bilməsinlər. Və həmin bu günlər hər cür təhqirlərə məruz qoyulan Avropa Birliyi, biz Qarabağı azad eləyəndən sonra Azərbaycana 2 milyard avro pul ayırmışdı. O 2 milyard avro pul hara gedəcəkdi? İlk növbədə kiçik və orta biznesin inkişafına, yaşıl enerjinin inkişafına və bu qəbildən olan proyektlərə. Azərbaycan hakimiyyəti inteqrasiyadan imtina elədiyinə görə o pulların böyük hissəsi gəlməyib Azərbaycana. Demək istəyirlər ki, bizim işimizə qarışmayın, sizin milyardlarınız da bizə lazım deyil. Kimə lazım deyil? Onlara lazım olmaya bilər, onların 10 milyardları var. Onlar istəsələr Avropa Birliyinə də hələ borc verərlər. Amma bizim xalq olaraq ehtiyacımız var axı. Bu ölkənin əhalisi o gündədir ki, veteranından 80 manat müavinət alır. Bu ölkənin əhalisi o vəziyyətdədir ki, milyonlarla insanı daimi işi yoxdur. Bu ölkənin əhalisi o gündədir ki, milyonlarla pensioner özünə dərman belə ala bilmir. Və bu ölkənin hökuməti bütün bunları bilə-bilə Avropa Birliyinin verdiyi 2 milyard avronu əlinin dalı ilə itəliyir, deyir, gəlmə bura, 2 milyardın da lazım deyil, məndən demokratiyada istəmə. Qoy kimi istəyirəm, həbs edeyim. Hansı medianı istəyirəm, qapadım. Harada istəyirəm, istəyirəmsə sifarişli məhkəmə qərar çıxardım. İşimə qarışma, mən özüm bilərəm, burada bu 10 milyon da bizim öz təbələrimizdir. Bax, budur məsələnin mahiyyəti, bilmək lazımdır.